Xəzər dənizində yanğın baş verib. Səxarın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov bildirib ki, platformalarda və sənaye obyektlərində hər hansı qəza baş verməyib. Səxarın birbaşa nəzarətində olan dəniz platformalarında və sənaye obyektlərində hər hansı qəza baş verməyib. İş normal rejimdə davam edir. Əgər əlavə məlumat olacaqsa, ictimaiyyətə dərhal veriləcək.